Bir daha salam, sabahınız xeyir olsun. İTV Xəbərin 8 buraxılışıyla efirdə Murad İbrahimoğludur. Brüsseldə səfərdə olan prezidentin köməkçisi Hikmət Hacıyev Avropa İttifaqının qonşulluq və genişlənmə üzrə komissarı Oliver Varhelyi ilə görüşüb. Bu barədə Avropa İttifaqı komissarı Twitterdə bildirib. Onun sözlərinə görə, görüşdə Avropa İttifaqı Azərbaycan arasında ikitərəfli münasibətlər, Avropa İttifaqının Qarabağa yardımı, COVID-19'dan sonra iqtisadi bərpa və TAP boru kəmərinin potensialı müzakirə olunub. Davam edirik. Braziliyada yağan güclü yağışlar çayların rekord səviyyədə qalxmasına səbəb olub. Bir sıra kiçik şəhər və kəndləri su basıb. Hazırda həmin yaşayış məntəqələri İtaliyanın Venesiyasını xatırladır. Lakin sel suları şəhərdə dağıntılara da yol açıb. Suların altında qalan yaşayış məntəqələrinin əhalisinin sayı 400 min nəfərdən çoxdur. Vəziyyət o həddə çatıb ki, sakinlər piyada və avtomobillə hərəkət etdikləri yolu artıq su nəqliyyatı ilə getməyə məcburdur. Bəzi ərazilərdə əhalinin köçürülməsinə ehtiyac var. Bununla belə, havalar isti olduğundan bir sıra sakinlər sel sularından əyləncə üçün istifadə edir. Hindistanda güclü küləklər okeanda hündür dalğalar yaradıb. Bu isə Mumbai şəhərində dağıntılara səbəb olub. Həddindən artıq güclü küləklər Mumbai havalimanında 60-a yaxın uçuşu təxirə salıb. Bir sıra ərazilərdə insanların xilas olunması üçün hərbi gəmilərdən istifadə edilib. Fırtına nəticəsində küləyin sürəti saatda 185 kilometrə çatıb. Bu da okean sahilində bir sıra insanların evlərini tərk etməsinə gətirib çıxarıb. Rusiyanın Tümen bölgəsində meşə yanğınları davam edir. Yanğın söndürənlər 18 min hektardan çox ərazini əhatə edən yanğını söndürməyə çalışır. Yanğının söndürülməsinə 1500-dən çox yanğın söndürən və 300 nəqliyyat vasitəsi cəlb edilib. Bölgədə 23 aktiv meşə yanğını qeydə alınıb. Bununla əlaqədar Tümendə fövqəladə vəziyyət elan olunub. Qeyd edək ki, Sibirdə may ayında 30 dərəcə isti müşahidə olunur. Bu isə həmin ərazi üçün anormal haldır. Londonda teatrlar yenidən tamaşaçılar üçün açıq elan olunub. Uzun müddətdir pandemiya səbəbindən qapalı qalan məkanlar aktyor və tamaşaçıları qarşılayıb. Uzun aradan sonra yenidən teatrlara gələn tamaşaçılar öz sevinclərini dilə gətirib. Bu kimi məkanların qapadılması həm də aktyorların maddi rifahına mənfi təsir göstərib. Bütün bunlara baxmayaraq, tamaşalarda sıxlığın aradan qaldırılması üçün müvafiq tədbirlər görülür. Tamaşaçı sayında hələlik məhdudiyyət qüvvədədir. Bu məhdudiyyətin yaxın vaxtlarda aradan götürülməsi isə istisna deyil. Və sonda, ölkəmizdə bugündən koronavirusa qarşı Sputnik V vaksininin tətbiqinə başlanılır. Sputnik V dünyada qeydiyyatdan keçmiş ilk koronavirus peyvəndidir. Azərbaycanda koronavirus infeksiyası ilə mübarizədə yeni vaksin növü istifadə ediləcək. Dünyada COVID əleyhinə ilk qeydiyyatdan keçmiş vaksin Sputnik V artıq ölkəmizdə tətbiq olunur. Bu, vətəndaşlarımızın seçim imkanlarını daha da artıracaq. Həmin vaksinin istifadəsinə Bakı Sağlamlıq Mərkəzində başlanılır. 18 yaşından yuxarı olan və əks göstərişləri olmayan hər bir vətəndaş peyvənd oluna biləcək. Qeyd edim ki, Sputnik V vaksinini artıq dünyanın 65 ölkəsi tanıyıb. Bəs ilkin mərhələdə digər vaksinlərdən istifadə edənlər ikinci mərhələdə Sputnik V-dən yararlana bilərmi? Sputnik V vaksinində vektorlu vaksindir və yəni müasir texnologiyanın əldə edilən vaksindir və trialların, çalışmaların göstərdiyi üçün vaksin effektliyi də yüksəkdir. Məqsəd uyğundur ki, iki vaksinasiyanın hər ikisi eyni firmanın olsun. Bu çox mühümdür. Yəni, hələlik bu ilə bağlı dünyada bir mənalı rekomendasiya yoxdur. Rusiya COVID-19'a qarşı klinik sınaqlara 2020-ci ilin iyun ayında, kütləvi vaksinasiya isə dekabrda başladı. Effektivliyi 91,6% olan Sputnik V dünyada 90%-dən çox təsirə malik 3 peyvənddən biridir. Bununla da preparat xəstəliyin ağır hallarına qarşı tam müdafiəni təmin edir. Elmira Seyfəddin qızı, İTV Xəbər. Belə, İTV Xəbərdən bu saatda bu qədər. Növbəti saatda yenidən görüşəcəyik. Sağ olun, salamat qalın.